4 ay vardı ananın, gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdi idi dərdi. Sorurdu balam hanı, hər cəbhədən gələndən. Ondan xəbər gəlməyir, xəbər gəlir öləndən. Yerəmi batdı oğlum, göyəmi çıxdı oğlum. Bəlkə mən yanılmışam, əzəldən yoxdu oğlum. El bilir uşaqlıqdan ona xələf olmayıb. Ürəyimə damıb ki, oğlum tələf olmayıb. Səbəb nədir ki, yazmıram ya bircə kağız? Oğul, oğul deməkdən qabar oldu dil, ağız. Qəlbindəki ilk yara təzi idi, bu ilki idi. Onu bu hala salan nübarı idi, ilki idi. Qalxırdı yatağından dan yeri söküləndə. Hər qapı açılanda, hər qapı döyüləndə dikilirdi ananın gözləri bir nöqtəyə. Sevinirdi, oğlumdan bəlkə məktub var deyə. 4 ay vardı ananın, gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdi idi dərdi. Tanımayan tapılmaz məhəllədə poçtalyonu. Hamı istərdi onu, hamı sevərdi onu. Onu tanıyırdılar adamlar addımından. Bir bayramda çantası dolu gəldiyi zaman. Anaya şad xəbərlər gətirmişdi vaxtilə. İndi kağız almayan ana gələrək dilə, söylədi poçtalyona bir neçə acı kəlmə. Məktub olmasa, bir də sən bu həyətə gəlmə. Poçtalyon söz demədi, dilsiz dayanıb durdu. Elə bil dağ başında onu ildırım vurdu. Ananın gözlərində sual gördü bir yığın. Başını yerə dikib, dayandı xeyli dalğın. Sinəsini ötürüb, sonra küçəyə çıxdı. Fikirlər, düşüncələr həssas qəlbini sıxdı. Deyirdi öz-özünə, ananın haqqı vardı. Geniş dünya oğulsuz, onun qəlbinə dardı. 4 ay vardı ananın, gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdi idi dərdi. Günlər keçdi, poçtalyon bu həyətə girmədi. Ana gözü ilə onu çox aradı, görmədi. Bütün həyətdəkilər öyrənmişdilər ona. Hamı dedi, görəsən nə oldu poçtalyona? Bu qoca poçtalyon da anaya bir dərd oldu. Yolunu gözləməkdən hər gün gözü 4 oldu. Heç olmasa poçtalyon bu həyətə gələndə, məktub alan qonşular sevinəndə, güləndə, oğlunu xatırlayıb sevinirdi ana da. Sevincindən hamının payı düşürdü ona da. Ana düşündü, bəlkə qəlbini qırdım onun. Kim bilir nə gəlibdi başına poçtalyonun. Bəlkə onun da oğlu qanlı döyüşlərdədir. Kim bilir, bəlkə o da mənimlə bir dərddədir. Xəstədir. Baxan yoxdur bəlkə də poçtalyona. Evlərini bilsəydim, bir baş çəkərdim ona. Bundan artıq nə gələr, nə gələr ki əlimdən? Kaş ki o sözlər mənim çıxmaydı dilimdən. Məktub gətirməsi də qoy gəlsin görək onu. Sevir bir ana kimi bu dərdli ürək onu. Dərdli ananın artdı indi 1-ə 10 dərdi. Bir doğma oğul dərdi, bir də poçtalyon dərdi. Bir gün küçə qapısı açıldı çox sürətlə. Qonşular çıxdı evdən təəccüblə, heyrətlə. Gördülər ki, poçtalyon əlində məktub gəlir. Elə bil caynağında qartal ov tutub gəlir. Aldılar bir qırpımda poçtalyonu dövrüyə. Məktub kimədir? Söylə, niyə dinmirsən, niyə? Zilləyib gözlərini ananın gözlərinə. Poçtalyon qanad taxdı öz şirin sözlərinə. Bundan neçə gün əvvəl məndən küsən inciyən, məktub olmasa bir də bu evə gəlmə deyən, mərhəmətli, möhtərəm anyadır bu kağız. Hamı bir səslə dedi, gözlərin aydın ay qız. Ana gözləri yaşlı, ətir saçdı dilindən. Tez öpdü poçtalyonun məktub verən əlindən.